Hər kəsə salam, Gün TV kanalıma xoş geldiniz. Müğənni Şəbnəm Tozlu kızının doğum gününü təbrik etdi. Həmin görüntüləri isə sosial media hesabından bölüşüb dedi gedən görüntüləri təqdim edilir. Buyurun izləyin. Annem, təbrik edirəm səni. Yekə qız olasan. Xoşbəxt olasan. Anne de səhə gözəl ədiyələr versin. Deyəcələr anası pul verir, ama ana pul verir da. Allah razı olsun, çox sağ ol.